Qaradağ rayonu Bakının əsas nəqliyyat qovşaqlarından biridir və bu istiqamətdə artan o nəqliyyat yükünü nəzərə alaraq rayonda eyni vaxtda 3 yeni avtomobil körpüsü inşa edilir. İndi işlər hansı mərhələdədir, əməkdaşlarımız araşdırıb. Birinci körpü Bakı, Ələt, Qazax, Gürcüstanla dövlət sərhədi avtomobil yolunun 55-ci kilometrində Qobustan qəsəbəsi ərazisinə tikilir. Hazırda tikinti işləri yekun mərhələyə çatıb və körpünün asfalt beton örtüyünün salınması üçün hazırlıq gedir. Körpülərdən biri Səngəçal-Çeyildağ avtomobil yolunun 13-cü kilometrliyində inşa olunur. Dayaqların inşası üçün sıvaylar vurulub, indi isə bünövrənin betonlanması işləri gedir. Üçüncü körpü isə Lökbatan-Güzdəy avtomobil yolunun 2,2 kilometrliyində inşa olunur. Bir dayağın bünövrəsi artıq hazırdır, digər dayağın inşası aparılır. Mütəxəssislər bildirirlər ki, Qaradağ rayonunun artan logistik yükü yeni yol infrastrukturu layihələrini zəruri eləyir. Ələt iqtisadi zonası Qaradağ rayonu ərazisində yerləşir. Digər belə deyək də, logistik mərkəzlər artıq Qaradağ rayonuna axın edir. Ona görə burada nəqliyyatın intensiv hərəkətini təmin etmək üçün bu cür infrastruktur layihələrinə ehtiyac yaranmışdı. Həm də bəzi ərazilərdə də mövcud körpülər uzun illərdir istismar olunurdu ki, onların da ya cari təmirinə, ya da ki, sökülüb yenidən tikilməsinə ehtiyac yaranır. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, körpülərin tikintisi inşaat norma qaydalarına uyğun şəkildə aparılır. Yeni körpülər istismara verildikdən sonra həmin yol sahələrində nəqliyyatın hərəkətinin daha rahat və təhlükəsiz təşkilinə xidmət edəcək. Qeyd edək ki, hər 3 körpü bir aşırımlı olmaqla layihələndirilib. Layihələrin icrasının bu il ərzində tamamlanması nəzərdə tutulub. Vüqar Alışov, Rüstəm Abdullayev, Rauf Məmmədov, ASTV Xəbər.